Hörmətli tamaşaçılar. Ötən günlər proqramı efirdədir. Hörmətli tamaşaçılar, bugün biz Azərbaycan peşəkar teatr və kino sənətinin karifey sənətkarlarından biri, bədii qiraət ustası, Azərbaycan dublyaj sənətinin mükəmməl əfsanəvi səsi, aktyor, rejissor, pedagog, əməkdar artist Həsən Əbluç və yenə də milli kinomuzun çox istedadlı nümayəndələrindən biri, özünə məxsus üslubu ilə seçilən kino senarist, kino rejissor, əməkdar incisənət xadimi Ənvər Əblucun ötən günlərinə qayıdacaq. Hər iki dəyərli yaradıcı şəxsiyyət ətrafında çox hörmətli qonaqlarımız var studiyada. Onlar əhvalatlar, xatirələr, maraqlı faktlarla bölüşəcəklər. Siz tamaşaçılar üçün də maraqlı olacaq, ekrana yaxın əyləşin. Amma gəlin başlanğıcda gözəl bir sujet hazırlamışıq. Həsən Əblucun, o böyük sənətkarın keçdiyi həyat və yaradıcılıq yolu haqqında. Bərabər izləyək, daha sonra qonaqlarımızın təqdimatına keçirik. Həyatın reallığını və bu reallıqdan doğan hadisələri işıqlandırmaq, yaşatmaq, təbliğ etmək, gələcək nəsillərə ötürməkdə teatr və kinonun rolu əvəzsizdir. Bu böyük və məsuliyyətli sahələri daha dəyərli edən isə təbii ki, insan düşüncəsi, hissləri və ideyasıdır. Azərbaycan kino və teatr tarixinə öz adını qızıl hərflərlə yazan Həsən Əbluç kimi unudulmaz sənətkarımız var. Tanrı ona elə fərqli, elə gözəl, ləngərli səs bəxş etmişdi ki, o heç bir filmə çəkilməsə, teatr səhnəsinə çıxmasa belə, dublyaj səsləndirmə fəaliyyəti Həsən Əblucun məşhurlaşmasına kifayət edərdi. Surət hamı ruh olar məani, aləm hamı eşq olar məhəbbət. Ey dərk edən o gözəl zamanı, qıllam sənə işdə bir vəsə. Səhnə danışığı ilə həm müəllimlərini, həm də minlərlə tamaşaçını və dinləyici kütləsini valeh edən Həsən Əbluç, 30 il bu sənətin dərinliklərini tələbələri ilə bölüşüb. Yüksək istedad sahibi kimi o Moskvada Ümumittifak Dövlət Kinematografiya İnstitutunda görkəmli rejissor, aktyor Yevgeni Matveyevin diqqətini cəlb etmişdi. Həmin institutda yaradılan Azərbaycan qrupuna səhnə danışığı dərsləri demək üçün Matveyev tez-tez məhz Həsən Əbluçu dəvət edirdi. O, radio tamaşalarında da saysız-hesabsız, unudulmaz rollar ifa edib. Həsən Əbluç rejissor kimi teatr səhnələrində özünə xas, yenilikçi ruhu ilə fərqli dəstəxət üzərində tamaşalar qoyurdu. Eyni zamanda bir çox tanımış rejissorlarla birgə çalışan Həsən Əbluç onların etimadını yüksək səviyyədə doğrularaq ikinci rejissor kimi fəaliyyət göstərib. Azərbaycan Film Kinostudiyasının istehsal etdiyi bir çox bədii filmlərdə Həsən Əbluç maraqlı obrazlara həyat verib. Verərsən Səlim bəyə. Başda, doğru deyiblər ki, haradakı sənin adın var, orada haqq ədalət var. Allah mənim ömrümdən kəsib sənə versin. Ona bu da azdır. Allah səni bizim başımızın üstündə nəsi eləməsin. Görüm ki, canıvı dərdə zar alsın. Spürcə bunların soğuya qalsın. Mən rüsva eləmək. Vəli, bu mənim üçün ölümdən də bətərdir. Vəli! Təbii ki, onun kinoda yaratdığı obrazlar həcmindən asılı olmayaraq, Həsənin ruhu və sənət eşqi ilə elə böyüyüb yüksəlirdi ki, həmin obraz tamaşaçının gözündə filmin əsas qəhrəmanına çevrilirdi. Məni hər şeydən çox qorxudan o idi ki, bibimi məktəbə çağıracaqdılar. O da pilləkənləri inəndə kəl ağzının ucu ilə gözlərinin yaşını siləcəkdi. Mənə isə güldən ağır bir söz deməyəcəkdi. Mənə inanmırdılar. Həsən Əbluçun kinoda ən çox işlədiyi rejissor özündən 5 yaş kiçik qardaşı Ənvər idi. Azərbaycan kinosu Əbluçlar soyadı ilə çox maraqlı və dəyərli filmlər qazandı. Ənvər Əbluçun hadisələrə real baxışı, ana xətt kimi insan ləyaqətini, həyat eşqini və həqiqəti əsas götürməsi Həsən Əbluçun daxili dünyası ilə üst-üstə düşürdü. Məhz buna görə də filmlər çox səmimi və real alınırdı. Rövşən! Rövşən! Oğlum Rövşən! Mehmanxanada yeri yoxdur, avtovağzalına qalıram. Soyuqdur, girdim elə biraz qızınam. Oğlum Rövşən, dayan!
52 illik qısa ömrünün 30 ilini cismi ilə, səsi ilə, ruhu ilə incəsənətə bəxş edən Həsən Əbluç yaşasaydı, 80 yaşını qeyd edəcəkdi. Bu il Ənvər Əbluçun da 75 illik yubileydi. Azərbaycan teatr və kino sənətinə bəxş etdikləri mükəmməl işlər üçün hər iki qardaşa minnətdarıq. Maraqlı süjet idi. Bəli, hörmətli tamaşaçılar, bugün biz hər iki qardaş Əbluç qardaşları haqqında danışacağıq və bəli. Və süjetdə çox maraqlı bir söz keçdi. Aha. Əgər hər kəs eşitdisə, ləngərli səs. Bəli. Doğrudan da bu ləngərli səs necə möcüzələr yaratdı bizim sənət dünyamıza. Biz qonaqlarımızı təqdim eləyək. Bəli. Və əvvəlcə bir mütləq məqamı qeyd eləyək və gəlin hamımız bərabər Ənvər müəllimi alqışlayaq. Onun 75 illik yubileyidir. Sizə can sağlığı arzu edirik, sizə bol bol uğurlar arzu edirik. Elə qonaqlarımızdan biri Azərbaycanın əməkdar incəsənət xadimi dəyərli Ənvər Əbluç. Daha bir dəyərli qonağımız əməkdar artist Elxan Qasımov. Xoş gördük sizdə. Respublikanın əməkdar artisti, bədii qiraət ustası, sevimli Azad Şükürov. Və rejissor, xalq artisti Ramiz Həsənoğlu. Xoş gördük sizi. Respublikanın əməkdar artisti, çox dəyərli dostlarımızdan biri Elnur Kərimov. Və əməkdar artist Əliqulu Səmədov. Xoş gördük hamınızı verilişimizdə. Xoş gəlmişsiniz. Salamlayırıq sizi. Düşünürəm elə, Ənvər müəllim, sizdən başlayaq. Mən üçün, yəqin ki, tamaşaçılar üçün də maraqlıdır ki, bu Əbluç soyadı deyəndə hər kəs ilk növbədə sizi düşünür. Sizi və Həsən Əblucu düşünür. Hardan gəlir bu Əbluç soyadı? Məndə Fars, Rus lüğəti var. Aha. Orada yazılıb, mən bir iki il Fars dilini öyrənməyə getmişəm, 76-77-də. Bir məddə var əlifin üstündə. Orada yazılıb Əbluç. Deməli, biz buradan sürgün olunanda, yəni dedilər ya vətəndaşlığı qəbulluyun, bu sevimli Sovet hökumətinin vətəndaşlığını qəbulluyun, ya da qayıdın vətənizə. O tərəfə keçəndə təbii soruşublar ki, atamdan, bəs şorəvi deyirlər. Şorəvdə sənətin nədə olub? Dedi, qənnadı, şirniyyatçı. Əbluç, bax, həmin rus dilində yazılıb ledenit. Yəni şirni. Bax, Əbluçum, ona görə görmüşsünüz nə qədər şirinlik var bizdə. Ona görə səsinizdə bu qədər. Gözəl. Onu Salih dedi, o ləngərli səs. Dedim, bax, orada nəsə bir şey olmalıdır. Orada nəsə bir şirinli var, hə? Tapdıq demək. Yaxşı, indi keçək. Ramiz müəllimdən məncə davam edək. Ramiz müəllim, xoş gəlmişsiniz, xoş gördük sizi. Həsən Əbluç sevimli bir insan idi. Və sevimli insan olmağı ilə yanaşı, həm də çox dəyərli bir sənətkar idi. Mən istəyirəm siz kolleqanızdan, sənət yoldaşınızdan ən xoş xatirələrinizi, söyləmək istədiklərinizi söyləyəsiniz. Niyə bu qədər sevdik biz Həsən Əblucu? Nə idi bunun kökündə dayanan? Təkcə səs mi, təkcə istedad mı? Ən əvvəl onu deyim ki, Həsən Əbluc mənə səhnə danışığından dərs deyib. Əvvəl, deməli, o mənim müəllimimdir. Ooo, nə maraqlı fakt. Mən o vaxtı teatr institutu deyirlər, Mincaq Əliyev adına teatr institutunda. Mən, deməli, bura daxil olanda Həsən müəllim bizə səhnə danışığından dərs deyib və birinci səhnə danışığı müəllimim mənim Həsən Əbluc olub. Baxmayaraq ki, bizim yaş farqimiz o qədər də böyük olmayıb. O qədər də böyük olmayıb. Və hər zaman mən ona müəllim kimi də yanaşmışam. Baxmayaraq ki, o məsafəni heç vaxt göstərmirdi. Və fürsətdən istifadə edib sadəcə, yəni mənim yaradıcılıq biografiyamda belə deyə, yəni Həsən Əblucun xüsusi yeri var. Çünki mənim yadıma gəlir ki, hər bir rejissorun özünü təsdiq bir dövrü var və mənim, mən etiraf eləməliyim ki, o özünə təsdiq dövründə Həsən mənim deməli bir tamaşamda çəkildi. Anarın əsəri əsasında Mən Sən O Telefon əsəri. Hı. Vaxtı ilə bu dövrünə görə çox səs salmış. Bəli. Əminə Yusif qızı ilə bir yerdə deməli çəkilmişdilər ki, iki qəhrəman Telefon idi. Gecələri. Telefon gecələri. Siz çox adı elə idi. Hatırlayıram. Və sonra
uzun illər keçdi. Bu illər ərzində Həsən Abluç televiziyaya gəlib gedirdi. Mən də televiziyada işləyə-işləyə müxtəlif verilişlərdə, proqramlarda onu çəkirdim, eləyirdim plan. Və bizim deməli yaradıcılıq təmasımızın mənə gəlir ki, ən necə deyir, gözə gələn yeri Qatarda tamaşasında Sabit Mirzə rolunda çəkilməsi idi. Mən çox gözəl xatırlayıram o günləri. İndiyin özündə də xatırlayıram və düşünürəm ki, yəqin ki, ikinci başqa bir adam onun qədər sevilməzdi. Çünki Həsən Abluç təkcə aktyor kimi sevilmirdi, həm də bir insan kimi sevilirdi. Prinsipial bir adam idi və öz xarakterini o tamaşaya, o əsərə gətirmişdi. İlk olaraq bu qədər danışa bilərəm. Gözəl. Bəli, Ramiz müəllim, təbii ki, siz çox danışa bilərsiniz. O hər tamaşa qoyduğunuz, hər tamaşada o qədər danışmalı şeylər var. Elə Qatarda dediniz, Qatarda tamaşası kiçik bir kupeyin içində çəkilib, amma çox uğur qazandı o vaxtlar. Həm aktyor baxımından, həm rejissor işi baxımından və keçək İlxan müəllim sizə. Siz elə 60-cı illərdən dostsunuz, dost olmuşsunuz Həsən müəllimlə. Elə deyil mi? Ramiz müəllim. Ramizən deyim də, çünki qardaşıq demiş. Deməli, mən Ənvərdən sonra ən tez tanıyan Həsəni mən olmuşam. Mən İnustun birinci kursunda çəkiləndə Əhməd Əldədi, Şovbir Əhməd, Şahmar məni qəbul elədi dost kimi. Bunlar da Şahmar, Həsən Əbülüş ayrılmaz bir qardaşlarıdır. Qaydaşlardı və analarına da biz mamaşa deyərdik. Dedik, bugün gəl bizə işim var. Azdramanın yanında, indiki teatrın yanında ikinci mərtəbəyə qalxdım ki, bir səs gəlir. Onlar bir kurs mənlə qabağdılar. Həsən oturub da axırda deyərik de, Allah rəhmət eləsin. Böyük bir işıqlı insan kitab oxuyur və bununla Şahmarla tariyyəl belə qulaq asırlar, Qasımı. Mən belə istəyirdim, elə Şahmar tez dedi ki, sözümü kəsdi ki, bu Hüseyn Ərəflinskidən yazılan kitabdır. Onda birinci dəfə həyatımda gördüm ki, Ramiz, birlikdə mütalə nə deməkdir? Bir kitabı artıq üçüncü kursda aidlər, yəni ikinci kursda aidlər. Mən birinci kursda aidmişsəm, mən ikiyə keçmişdim, onlar üçüncü, dördüncü. Elə diqqətlə qulaq asırdılar, sonra analiz eləyirdilər. Salih, inan mənə, bir kəlmə söz danışmadım. Mən danışanam, istəyərəm zarafat eləyəm, türklər şaka deyirlər bir söz. Elə belə oturdum, qurudum, qaldım bunların dostunu. Və o dostluğumuz bizim davam elədi uzun illər. Uzun illər davam elədi, ona görə ki, mən Həsəndə, indiki ağlımla deyirəm. Mən Həsəndə nə xəbislik gördüm. Nə özün tərifləmək gördüyüm. Siz Ramiz gözəl rejissor olduğu kimində ustad danışandı, istəmədi uzatsın. Da sözlər, hamısını o da deyə bilər məndə. O, məsələn, bir adamla kobud danışmırdı, amma sərt adamıdır. O sənətə xor baxanları, pis olanları dözə bilmirdi. Öz içinə salırdı. O da apardı onu elə. Və ondan mahircəsinə istifadə edənlər oldu. Ora qayıtmıyor, ondan eləyirdilər. Necə istifadə edirdilər ki, yəni? Məsəl üçün, Əmər cəzə verirsən də. Əlbəttə ki, o məsəl üçün, məncə danışırdı. Tamaşa verilməlidir buna. Biri deyirdi ki, gedib harasa pıçıldayırdı ki, yaxşı da amma sərt adamdır, belə kobud danışır, bizdən biz olmur. Verin filan rejissora, ya filan yerə. O özü çalışır. Bütün əsərləri özü tapırdı, özü yer. Mən o telefon məsələsi, ki, o təəssüflər olsun ki, onu çox bibəc insanlar saxlamadı Qızıl Fondda. Mən, sən o deyil. Biz baxdıq da, Leningradda oxuyan vaxtıydı da, getmişdik. İnanın mənə, Salih, axırıncı deyirəm, sözümü saxlayam. Moskva, Leningradda məndən oxuyan, İkimizdən oxuyan bir yerdə Tolik adlı oğlan var. Sonradan NTV Malkin. NTV-nin rəhbəri oldu, zədə oldu. Bədii tərəfdə. Bədii tərəfdə, nə? RENTV-nin. RENTV-nin. Gəldi bura mənə qonaq. Televizor açmışdıq, Həsən şeir deyirdi. Birdən o belə oturdu. Dedi, padaşdı. Qulaq asırdı. Dedim, Tolik, sən başa düşürsən bunu. Deyir, yox.
bu gözəl sənətkardır. Necə səs tembri, nə tər danışır. Və bir haşiyə çıxıb ki, ondan sonra həmin verişə Florada oxudu. Ona valih oldu. Həmin o insan. Və Həsənin qeyri insanlar, qeyri dili bilməyənlər də onun o səsindəki o tembri. Bayaq siz dediniz o dublajı. Bəli. Bəli. Dublajın dil ustaları vardı da, bilirsiniz. Özdə gör, Həsən hansı vaxtı gəldi? Kazım Ziya təzə gedib, bir dənə müəllimimiz var, Müxlis Şənizadə. Bəli. Ondan sonra gələn bizim hamımız o, birdən o gəldi və müəllim kimi. Bəli, Ramizi, getmədi olsa. Ah, bizim qardaşımız kimin, Azad kimin aktyorlar və bir çox bir avasilə aktyorlar onu özünə müəllim bilirlər. Və gözəl. Onu, ona görə də mən Həsənlə tanışığımdan fəxarət duyuram. Çox sağ olun. Və davam eləyək Azad müəllimlə. Madam ki, belə gözəl bir şəkildə sözü siz tərəfə ötürdü Elxan müəllim. Müxlis Canızadənin adını çəkdi Elxan müəllim. Və biz bilirik ki, Həsən Əblucun müəllimi səhnə danışığı üzrə Müxlis Canızadə olub. Hətta o qədər valeh olub ki, Həsən Əblucun səhnə danışığına onu sonradan asistent kimi yanına götürüb işləməyə. Bu arada sizə ayrı təşəkkür, çünki mənim də səhnə danışığı müəllimim siz oldunuz. Mən indi nəyə görə bu sözü deyirəm, Azad müəllim? Siz səhnə danışığı üzrə uzun illərdir ki, mütəxəssissiz. Yəni, istəyirəm, Həsən Əblucun bir qədər o səhnə danışığına gətirdiyi novatorluqdan, yenilikdən, üslubdan başlayasız söhbətinizə. Salih müəllim, deməli, mən İncəsənət Universitetində saat hesabı dərs deyirdim və tədris teatrında işləyirdim. Günlərin bir günü mənə çağırdılar, yanvar ayıdır. Ki, bəs səni tam ştata götürürük müəllim səhnə danışığı kafedrasına, bu da sənin naqruskan, yəni dərs yükün. Bəli. Mən dərs yükünü aldım, baxdım, gördüm ki, demək olar, bütün kurslarda Həsən müəllimdən bir yerdəyik. Mən çox sevindim, mən onu bir aktör kimi tanıyırdım, bədii qirayətçi kimi tanıyırdım, bir insan kimi tanıyırdım. O təbii ki, məni bir o qədər yaxından tanımırdı. İndi görmüşdü belə bir-iki dəfə verilişlərdə. Həmin ərəfədə 20 yanvar hadisələri baş verdi. Dərsin başlanmağı biraz uzandı. Mən də kimdə danışıram ki, mən bəxtim həmişə belədir. Həsən müəllimlə görüşmək istəyirəm, dərs keçmək istəyirəm oyla bir yerdə. Görün, bunun axırı nə olacaq? Aktyorlarla görüşəndə belə deyirəm ki, heç bilirsiniz nə olub? Mən bütün dərslərimi Həsən Əblucu ilə veriblər. Belə-belə elə aktyorlar var ki, üstün vurmur, heç nə demir. Elə aktyorlar var, deyir ki, Həsən, sevinməyə, sən get qara günün qavlağına. Sən el adamdan düşmüsən ki, gündə dalaşacaqsınız siz oyla. Ətracı, əsəbi bir adamdır, nə danışsan sən? Sən sevinirsən, sevinməyəsən. Nəhayət dərs başladı. Biz bir yerdə dərsə getdik. O, bir yaxşı deyim var, kibrit çöpü. Nazik bir taxtadır, üstündə də bir damcı kibrit. Toxunursan, istilik verir. Alov yanır, sən də alova qızışırsan. Və Həsən müəllimlə toxunduqca o istilik verirdi sanki. Tələbələrinə, mənə qarşı münasibətdə. Özdə incə bir şey deyim, indi onu danışmaq olar. Çox başı qarışıq adam idi. Hər gün dərsə gələ bilmirdi, açıq danışmaq lazımdı. Amma imkan daxilində dərslərə gəlirdi. Mən də onun dərslərində həmişə təbii bir kurs apardıq da. Proqramı deyirdi mənə ki, bax, belə elə, axşam bəzən telefonla deyirdi bunu ki, sabah filan uşaqla işdə, onu biraz sıx, nə bilim, nə belə. Gəlib sonra özü yoxlayırdı ki, biz nə eləmişik, nə işləmişik. Əvəzində o sanki mənim könlümü almaq xatirinə məni aparırdı öz verilişlərinə, radioya, televiziyaya və belə-belə mən daha çox Həsən müəllimin hesabına doğmalaşdım radioya, televiziyaya. Və onun qəribə dərs keçmək üsulu var idi. O hər şeyi qoyurdu qırağa, öz praktikasından öyrədirdi uşaqlara. Mikrofonla nə cür işləyərlər, o onu gözəl bilirdi. Və bu dublyaj sənətində bir uklatçik deyilən bir peşə var. Bəli, burada ustadlar əyləşiblər, qoymazlar. Mən yalan danışım. Uklatka. Biz onu məsləhətləşdik Ayaz Salayevlə, Cəmil Quliyevlə, rəhmətli Ramiz Əzizbəyli ilə, bir neçə adamlarla məsləhətləşdik ki, bunu nə cür
Azərbaycanca səsləndirək və belə məsləhət oldu ki, hətta İlxan müəllimlə də məsləhətləşdik. Belə məsləhət oldu ki, bunu düzücü kimi səsləndirək. O klassik sözünü düzücü kimi. Həm sözün kökündə düz sözü var. Ən düzgün variantı tapmaq məsələsi. Həsən müəllim də o düzücülərin ən güclülərindən biri idi. Və imkan olanda məni özünə aparırdı, gətirirdi bax bu studiyaya, kino studiyaya. Deyirdi, mən işləyəcəm, sən otur, bax. Özdə o çox çətin şeydir ya, onu hər aktor bacarmır. Deməli, bir film var idi, xarici film idi. Tərcümə olunub, tərcümə bunun qabağındadır. Bir dəfə qaytardı, bir də qaytardı, bir də qaytardı. Mən yaxınlaşarsam, nə olub ki burada, mənə də maraqlı oldu. Dedi, orada iki nəfər söhbət edirlər, iri planda. Biri o birisinə deyir ki, tərcümədə belədir, meyvə yeyin. Amma onun artikulyasiyası M ilə başlamır, A ilə başlayır, A ilə. Fikirləşirəm ki, baxım görüm, əgər meyvələrin içində alma varsa, onu dəyişim eləyim ki, alma yeyin. Və bu dərəcədə o incəliklə işləyirdi və bunu da tələbələrə öyrədirdi. Və bu incəlikləri mikrofonla nə cür işləyərlər? Onun özünün müəyyən sözləri vardı ki, o sözləri bir mənalı surətdə qadağan eləyirdi. Efirdə, ekranda səsləndirməyi, məsələn, ancaq bağlayıcısını qətiyyən icazə vermirdi. Çünki doğru da deyirdi. Müəyyən bir sıçrayış baş verə bilər, müəyyən bir nəsə baş verə bilər, başqa cür səslənər. Ki bağlayıcısının düşməni idi. Mətin götürən kimi hamı kişiləri pozurdu ki, rejissor Həsən müəllim də kişiləri pozun olsun da deyəcək çıxardı. Həsən müəllim onları öyrədirdi uşaqlara. Bax, o incəlikləri öyrədirdi uşaqlara. Mətn üzərində işləmək necə qəribə bir üsulla, öz də mətnə qarşı çox cəsarətli yanaşırdı Həsən müəllim. Çox cəsarətli yanaşırdı. Bax, onun bir yazısı var, Bəxtiyar Vahabzadənin ad günü ilə bağlı şeiri söylür. Mən 15 yaşında, 20 yaşında elə bilirdim ki, 40 qocalıq. Orada iki dənə Həsən müəllim dəyişiklik eləyib. Bəxtiyar müəllim də o barədə bir kəlmə ona söz demədi o vaxt, qətiyyən. Əvvəli orada belədir ki, 50-yə çatmışam, amma başımda uşaqlıq havası hələ qalıbdır. Amma əslində 40 idi. 40 idi. Ona görə Həsən müəllim deyirdi ki, 40-ı da keçmişam, amma başımda uşaqlıq havası hələ qalıbdır. Bir də axırda çox incə bir yerdir bu. Deyirdi ki, amma gözəlliyə heyran olanda özümü oğlumdan həmyaş bilirəm. Oğlumdan həmyaş bilirəm. Onun ki, oğlu yox idi, o ifadəni işlətmirdi. Deyirdi ki, amma gözəlliyə heyran olanda özümü gənclərlə həmyaş bilirəm. İki dənə belə dəyişdirdi. Yəni, o öyrədirdi mətnə cəsarətlə yanaşmağı, öyrədirdi mətni özünküləşdirməyi. Və eyni zamanda da o aktyorluq şöbəsinin tələbələrinə Təhmasibin tələbəsi olmuşdu da. Məndə Təhmasibin tələbəsi olmuşam. O da ona görə qəribə bir ruh yaxınlığı var idi. O xarakterik oynamağı öyrədirdi ki, tələbə qaşmasın çox bədii qiraətə. Tələbə... Azad mənim, elə bu yerdə saxlayaq. Çünki məqamıdır onun şeir söyləməyindən danışdınız. Bəli, Azad müəllim danışır. Baxın, düzdür, Tanrı... Həsən Əbluca mükəmməl bir səs, heç kimdə olmayan səs və deyim tərzi verib. Və yalnız ona məxsusdur. Amma eyni zamanda da görün, nə qədər şeylərə riayət edir. Onun mükəmməliyi bir də ondadır. Gəlin bu gözəl səsi dinləyək bu yerdə. Öz qiraətinə qulaq asaq. Ulduz sayaraq gözləmişəm hər gecə yarı. Geç gəlmədədir yar. Yenə olmuş gecə yarı. Gözlər asılı, yox nə qaraltı, nə də bir səs. Batmış qulağım, gör nə düşürməkdədir darı. Bir quş ayğam söyləyərək gahdan inildər, gahdan onu da yel deyə laylay huş aparı. Yatmış hamı bir Allah oyaqdır, daha bir mən. Məndən aşağı kimsə yox ondan da yuxarı. Qorxum budur yar gəlməyə birdən açıla süb. Bağrım yarılar sübhüm açılma səni tarı. Ruhu şad olsun, ruhu şad olsun. Bu səs
hansı zamanda dinləyirsən, dinlə, səni öz ofsununa salır. Əziz tamaşaçılar, bizim daha bir qonağımız var. Gördüyünüz kimi, bax, bu oturacaq, gözləyir öz sahibini. Biz böyük məmnuniyyətlə Respublikanın əməkdar artisti, çox gözəl və sevimli yenə səslərdən biri Nəcibə Hüseynovanı dəvət eləyək studiyamıza. Hoş gəlmisiniz, hoş gəlmisiniz Nəcibə xanım. Əyləşin, nə gözəldir ki, bugün bizimlə birlikdəsiz. Hoş gördük sizi. Çox sağ olun. Mən də çox sadəm ki, yenidən sizi görürəm. Və çoxdan uzun müddət görmədiyim adamları yenidən görürəm. Xoş gördük hamınızı. Elxan müəllim bayaqdan kompliment yağdırır. Deyir, Nəcibədir bu. Deyir, hə, deyir, elə bilən balaca bacısını görür. Nə tez unutdunuz. Elə bilən bir balaca bacısıdır. Kompliment deyir. İnsan yaşacı olduqca balacalaşır da, uşaqlaşır. Nəcibə xanım, bugün gözəl bir verilişdəyik. Həsən və Ənvər əbluculardan danışırıq. İndi ondan əvvəl bir Həsən müəllimin tələbəsi, Əli Qulub müəllimdən bir söhbət eləmək istəyirik. Eyni zamanda Həsən müəllim həm də pedagog idi. Siz onun tələbəsi sayılırsınız, elə deyilmi? Mən çox xoşbəxtəm ki, Həsən müəllimin 70 illiyində də Milli Dram Teatrının səhnəsində onun yubileyi keçəndə mən iştirak elədim və bu yaxınlarda Ənvər müəllim məni 80 ilinə yubileyinə də dəvət elədi və çox gözəl də bir tədbir keçdi. Allah rəhmət eləsin Həsən müəllimə. Çünki Həsən müəllim mən birinci dəfə 17 yaşında, 70-ci illərdə Bakıda təsadüfən küçədə gəzəndə hələ mən incəsənət aləminə qədəm qoymamışdım. Heç fikrim də yoxdur hələ. Onu gördüm. Çünki biz onu televiziyada görəndə, televiziya o vaxtı çox kanallar yoxdur deyəndə, Bakıya çox baxılırdı. Və onu, mən onu plaşda görmüşdüm, o plaş payız vaxtlarında. İlahim, mən ona baxdım, hələ o vaxt heç mən incəsənət haqqında fikirləşmirdim, amma onun addımlarında da mən elə bildim ki, bir poeziya var. O elə bil ki, ürəyində bir şeir deyirdi və o addımları atırdı. Mən deyirəm, yenə uzaq bir adamıdım incəsənətdən, hələ fikirləşmirdim, amma onu mən hiss elədim. Və çox, Allahdan çox razıyam ki, mən 1975-ci ildə Ümumittifaq Dövlət Kinematografiya İnstitutuna daxil oldum və 77-ci ildə mən Həsən Əbulucu auditoriyada gördüm bir pedagog kimin. Çox qəribə bir xasiyyəti vardı, bir xarizmatik bir gülüşü vardı. O çox gülmürdü də. Biz düzü biraz ondan çəkinirdik, yəni çox tələbkardı və özü də həqiqətən deyir ki, mən çox tələbkaram. Və mən sonra onunla Antigona bir əsəri götürmüşdü, onun tamaşasını qoyurdu. Rəhmətli Rafiq Əliyev, indi Şəfəq Əliyev və bizim aktrisamız Nəsibə Eldarov orada iştirak edirdi və mən də orada iştirak edirdim. Çox təəssüf ki, o alınmadı müəyyən səbəblərə görə. Amma orada onun tələbkarlığını gördüm. Və biz həmişə onunla təmasda olanda bizə deyirdi ki, dediyin hər bir cümləyə münasibətin olmalıdır. Sən nə deyirsənsə, o söz sənin ağzından çıxırsa, sənin ürəyindən gəlməlidir. Münasibət başqa bir şeydir. Bir də ki, mənə orada Həsən Əbulucudan əvvəl rus müəllimlər dərs deyirdi. O vaxtı birinci kanalın diktorlarından biri, o bizə dərs deyirdi səhnə danışığından. Bir gün Həsən müəllim də gəldi bizə dərs deməyə. Qulaq astı Həsən müəllimin o diksiyasına. O özü də çox belə məşhur diktor idi. Belə qulaq astı, biraz da belə baxdı, baxdı. Başa düşmür sözləri, amma onun o dür ağzından çıxan o billur kimi o sözlər var. Ona vale oldu. Təəssüflər olsun ki, bizə o 2 il ərzində periodik olaraq gəlirdi, gedirdi, institut qurtarıb gəldi Bakıya və ilk dəfə olaraq mən dublyaja, Ənvər müəllim sağ olsun, hələ cavan uşaqlardıq da, hələ bilmirdik nə var, nə yox, bax, bizi dəvət elədi və orada mənə bir epizodda söz verdi ki, bu məqamında, bunu deyək, o vaxtı da plyonkadaydı, orada da kompüter sistemi yox idi,
Vaxtında deməliydin, vaxtında çəkilməliydin. Orada da aktyorlar çıxır və rəhmətli Həsən müəllim də oradaydı. Və çox xoşbəxt özümü hiss elədim ki, həmin vaxtı oyla bir yerdə mən bir söz deyəcəm. Və o, bir dəfə sual verdim ki, Həsən müəllim, sizdə necə olur bu, siz belə səlist, sinkron deyirsiniz. Bir xarizmatik gülüşlə dedi ki, orada deyir, mən də deyirəm də. Və doğrudan da belə o çıxdı ki, orada eşidən kimi birinci hərfi bu tutuzdururdu sözü yerində. Bəli. Onun haqqında mən indi biraz çətinlik çəkirəm danışmağa. Yadınıza düşdükcə xoş, yaxşı xatirələr, hələ bir yerdəyik, söhbət eləyərik. Biz Ənvər müəllimlə davam eləyək. Ənvər müəllim, sizin özünüzün də yaradıcılığına biz toxunacağıq, amma təbii ki, burada Həsən müəllimlə bərabər bir müştərək ikiniz bir paralel gedirsiniz. Siz təkcə qardaş deyilsiniz axı, siz eyni sənəti bölüşdünüz, siz bir çəkiliş meydançasında da işlədiniz və Qara Gölün cəngavərləri, pəncərə filmləri, öz müsahibələrinizdə də deyirsiniz ki, Həsən olmadan bəlkə də başa gəlməzdi, yəni biz o qədər bir bərabər idik. Mən istəyirəm onunla bir yerdə çəkiliş meydançasındakı birliyinizdən də danışasınız. Həyatdakı birlik, qardaşlıq öz yerində. Qardaşla çəkiliş meydançasında sənət bölüşmək necə idi? Yəni, bayaqdan elə dostlarımız qeyd edən kimi, mənim Həsən qardaşım çox təvazökar insan idi. Əvvəl bayaq, indi qulağım yaxşı eşitməsələ də, bayaq Həsən də dediz mənə, düzdür? Hə, bir adı. Deməli, çox olurdu. Kinostudiyada tutaq ki, mən muzalan çəkməyə başlayırdım. Moskvadan gəlmişdim praktikaya, təcrübəyə. 71-ci ildə mozalan başlamışdı. Əmr verirlər ki, filan kəs başlayır. Görürəm, çap eləyənlər yazıblar. Q, rusça yazılır da sənən. Q, abluç. Da bir söz demirdim. Nəysə, yanaşı dururduq. İndi mən də özümü göya sənət adamı sayırdım da. Hə, gəlirlər, indi mənə nəsə indi ya assistent, ya kimsə, ya bir işçilərdən. Həsən müəllim, üzümün ifadəsi bir qədər dəyişirdi. Sonra sakitcə deyirdi ki, nə olsun sənə Həsən deyirlər, niyə pərt olursun? Heç mənə Ənvər deyirlər, heç mən pərt olmuram. Heç ona Ənvər deyən yox. Amma könlümə alır. Çəkiliş meydançasında da birinci dəfə necə oldu? Mən Moskvada məşhur kino rejissor vardı. Yuri Çülykin məşhur filmlər vardı. Divçata, Nipadda, Yuşisədad. Onu bədii rəhbər dəvətləmişdim. İndi ruhu şad olsun, çox gözəl insan idi. Deməli, fikirləşirdim. Bilirsiniz, o kino studiyada da Elxan müəllim bunu bilər. Sonra da dedilər, öz qardaşımı niyə çəkibsən? Naxaq yerə. Filmi bəyənirlər. Qara Gölün cəmi mükafat da aldı, festivalda da Moskva yüksək səviyyədə. Sözüm onda döyür. Mən də çəkilmişəm. Hə, Səməd obrazını oynamışsınız siz orada. Mən də çəkilmişəm. Məni çəkmişsiniz də həmin filmdə. Yəni, onu da danışsam, çox böyük əhvalat olur. İnşallah mənə olmayanda mənim haqqımda danışam. O rol erməni rolu idi. Doğrudan deyirəm, erməni rolu idi. Bəli, bəli. Qaçaq Nəbi filmində ermənilər yazmışdılar ki, Qaçaq Nəbi erməniləri öldürüb qoymurdular ekrana, Qoskino. Mən o rolu dəyişdim, Səməd qoydum da sənin familiyonla. Düzdür? Bəli, bəli. Bu da sənə çox sağ olun, çox yaxşı oynadın. Gözümün qabağında dəyişildi, Ənvərim. Deməli, Həsən plaşatkada bir nəfərdən qorxurdu da bunu. Doğru. Ha, bu plaşatkada dözülməzdi. Çəkiliş meydanında burada... Başımıza gəlib deyəsən. Yox, qorxmaq sözü belə, məcazi bilir. Bilirsiniz nədə? Deyirdim, Həsən, bu belədir. Ha, deyirəm, vardı da. Amma sizə deyim, baxanda demək olmaz. Deyirsən ki, elə sakit belə insan. Siz ondan qorxmaq, o qədər həlim. Ha, bu... Ha, həlim sizə, çox belə üzü yumuşaq, amma... Sən demə o tərəfi də varmış, ha? İş burasındadır ki... Baxır, nə vaxt eləyir də ona, üzr istəyir. Baxır da bax. Mən Ənvər müəllimdə bir filmə çəkilirdim, Tərsinə Çevrilmiş Dünya. Çəkilmirdim, Ənvər müəllimin filmində çəkilirdim. Ha, ha, deməli,
Çok, çok balaca bir roludu, xırda bir roluydu. Xarici ölkələrin birindən aktyor dəvət olunmuşdu. O da o ölkənin belə çox tanınmış prim aktyor hesab olunurdu. Deməli, ikimizin çəkilən səhnəmiz var. Mənə də kifayət qədər yaxşı qanunlar verir, adam üstündə Allah var. Üç gün çəkiləcəyəm. Birinci gün çəkildi, qutardıq. İkinci gün gələndə çəkilişə eşitdim ki, ona nə qədər qanunlar verirlər. Şeytanlar başladı oynamağa. Bu kimdir mənim yanımda? Buna bu qədər qanunlar verirlər mənə. Yaxşı qanunlar. Əslində, Azərbaycan reallığından çox yaxşı qanunlar. İndi bir tir səhnəsi var. Tir səhnəsində mən başladım müəyyən vaxt qalar eləməyə. Aktyor fəndləri. Allah rıza müəllimə rəhmət etsin, Zatəh Masibə. Onun Zatəh Masibə kimi müəllim olmayıb axı. Nəysə, bu çaşdı. Bir dəfə çaşdı yazıq, iki dəfə çaşdı yazıq. Üçüncü də operator yaxınlaşdı mənə ki, slışı, qoy işləyək də, qoy işləyək. Mən uşaq deyiləm, mən başa düşürəm. Amma nəsə Ənvər müəllimə işləsi çıxmır Ənvər müəllim, bir şey demir. Nəysə, üçüncü dublu çəkdi, çox yaxşı çəkildi, hər şey çox yaxşı oldu. Mən də o lazımsız egoları qoydum kənara, adam balası kimi çəkildim. Sonra Ənvər müəllim gəldi qulağıma, deyir ki, mən istəyirdim, ondan bir hayf alasan, elə yaxşı elə. Ona görə dinmədim. Çünki hamı təəccüblənmişdi ki, Ənvər müəllim nə yaxşı qışqırmır Azadın üstünə. Gəlin Ənvər müəllimin çəkdiyi Qara Gölün Cəngavərləri filmindən bir fragmentə baxaq, sonra sizlə yenə davam edəcəyik. Atası kimi birinci pəhlivan olacaq Abşeronda. Dədəm gözləyir sizi. Gedək. Ver görəm. Pəh, pəh, dəmə bax bir. Hə, oğlum. Hə, tanış olun. Bu yoldaş Cəmşid Hüseynovdur. Şəhərdən gələn. Təzə qayıdıb sürgünlə. Belə görürəm, sürgünlə buranın heç fərqi yoxdur. Belədir. Necə fərqdir? Yoxdur. Orada da iş gün 15 saatdir. Açlıqdır. Burada da. Heç fərqi yoxdur. Yoxdur, yox. Deməli, onda o Çölükin bədii rəhbərim bizdə qalırdı. Həsən də təbii bir qonağım gələndə Moskvadan, nə bilim, hardan gəlirdi, qoşulurdu. Deməli, Azərbaycan teatrının deməli il dönümü idi, nə isə belə bir şey. Deməli, ssenarini Yuri Çülükin dəyişdi. Ssenari çox zəif ssenari idi. Bunun çox danışmaqla təzədən dəyişdi, əgər o filmi görən varsa. Tamam başqa bir ssenari yarandı. Sözüm onda döyür, həm bədii rəhbər, həm ssenari müəllifi, yəni iki nəfər əldə qayırma ssenariçilər var idi, üçüncü də oldu Yuri Çülükin. Baxır ekrana, Həsən də teatr barədə danışır. Və ondan sonra mən Həsən Əvruzu cəsarətlə o rola çəkdim və çox... Mənim aləmdə çox uğurlu, təmkinli bir obraz yaradı. Gözəl bir rəhbərdi. Yəni, çəkilişdə həqiqətən o rejissor, aktor... Nə olsun, böyük qardaşım? Burada aktorsan, bu dəfə mən rejissorum da iş elə gətirib. Yəni, o şeyə fikir verirdi, diqqətlə qulaq asırdı və rejissorun dediyinə əməl eləməyə çalışırdı. Yəni, hər cəhətdən qanun qaydaya, o rusca deyilər, disiplinirvanına. Nizam intizamlı bax, adam ona olur. Ona əməl, nizam intizamlı, bəli. Yəni, ona əməlləyən rejissor olanda, əlbəttə, o da tələb edirdi. Yəni, aydın. Ona görə mən Pəncərə filmini çəkəndə, ssenarini işləyəndə 87-də İsim Əlizadə həyətdə rastlaşdıq. Dedi ki, internet haqqında povest yazıram, istəyirəm onu ssenari, istəyirəm onu sən çəkəsən, sən uşaqlar haqqında yaxşı film çəkirsən. Yəni, mən bir dənə Qaragölün uşaqlar haqqında, Qaragölün cəngi. 4 il işlədik, zaten axırda elə oldu ki, olur da teatrda olur ki, indi bəzən dramaturg özünü göstərmək üçün nədənsə, tamaşa hazırlayırdı Həsən. O tamaşanı Həsənin əlindən aldılar, verdilər başqa bir
elde qayırma rejissora. Çünki mən niyə deyirəm? Deməli, bir 5-6 il bundan qabaq mən Əli Abbas Qədirov haqqında film çəkirdim. Deməli, teatra gibi sahibi almağa gedəndə bir aktör adını çəkmirəm. Qayıtdı, dedi ki, Ənvər müəllim, xalq artistidir özdə, çox gözəl aktördür. O tamaşada o rejissor adını da çəkir, mən istəmirəm heç kimin adını çəkəm. Həsən Əbil üçün bir dənə mizanına da əl vırılmadı. Sadəcə o rəssam işləyirdi, o Həsəni tamaşadan uzaqlaşdırandan sonra rəssam da çıxdı. Sonra Pəncərə filminə də Rasim Nəsirov idi. Onu da Pəncərə filminə də quruluşçu rəssam götürdüm. Həsənə də qayıtdım, dedim ki, pəncərəni başlayıram, gəl bir yerdə başlayaq. Gözləri işıqlandı. Dedim, belə işi də vardı. Hə, nə olar, zat yox, təmkinlə. Mən bunu sənə deməyə cəsarət eləmirdim. Böyük qardaşım, başa düşsünüz. Sonra gəldim Ramiz Fətəliyev direktora ilə, Allah ona can sağlığı versin. Dedim, Ramiz, mən istəyirəm ki, Həsənlə bir yerdə çəkək. Dedi, özün bilərsən. Filmin rejissoru sənsən və mən Həsənlə bir yerdə bu filmi başladıq çəkməyə. Sonra bir epizod var idi. Görübsüz də, o oğlu ilə görüşürüz. Bəli, bəli, çox təsirlidir. O qədər təsirli oynuyor. Ayında qulaq asındı, mənim bir kurs yoldaşım vardı. Onu da rəhmətə gedib, ona söz vermişdim, çəkəcəyəm səni. Mən də söz verdim, gərək eləyəm. Gedir, gəlir, öz də ki, mən o rolu oynamaq istəyirəm. Mən rol oynam. Deyirəm, olmaz da, kino sahəsidir. Kino sahəsini öyrən mənlə bir yerdə. Sonra o biri filmdə onlar bir yerdə başlayaraq da. Bir də gördük, Həsən o yaradanın adı ilə saqqal qoymağa başladı. Operator, həmin o Rasim Nəsirov. Adam, hazır o rol üçün yaranıb da. Da gördüm ki, indi... Ənvər müəllim, gəlin o fragmentə baxaq, Pəncərə filmindən. Belə bilirsən, ürəyim səni istəmirdi. Belə bilirsən, yadımdan çıxmışdın. Heç doğum oğul da atanın yadından çıxar. Qınama məni. Onu da gətirib səni bura verməsəydim, indi Allah bilir, haralarda itib batmışdın. Onda öz başımı güclə dolandırırdım. İndi də düzəlmişəm. Daha içmirəm. Vallahi o zəhrəmarı dilimə də vurmuram daha. Gedik evimizə. Hara gedim? Neçə ildir buradayam. Burada oxuyuram. Öz yerimizdə oxuyarsan. Nə deyirsən? Daha gedim. Nahar vaxtıdır. Röşen! Sabah geleceğim seni aparmağa. Fragmentə baxdıqca düşünürəm, nə qədər oxşar taliyələr var, nə qədər belə həyatda yaşanan hadisələr var ki, ekranda yüksək səviyyədə öz həllini tapıb. Çox sağ olun bu filmə görə, Ənvər müəllim. Biz qonaqlarımızla davam edəcəyik, amma söhbəti bu yerində icazənizlə bir musiqili qonağımızı davam edəcəyik. Gözəl bir musiqiyə gəlin qulaq asaq, Əsən Yerlər mahnısı səslənəcək. Bu çox məşhur mahnıdır Emin Sabitoğlunun, Nigar Rəfibəylinin sözlərinə və qoy bu Əsən Yerlər Həsən Əbulucun burada dolaşan ruhuna
Əməkdar artist Arzu Əliyeva. Təşəkkür edirik Arzu. Çox sağ olun bu gözəl ifa üçün. Təşəkkür. Bəli, gözəl ifa idi. Gözəl də mahnı idi. Baxıram orada süjetə, bax o şəkillərə. Düşünürəm ki, baxın orada Həsən müəllimin gözünün ağı qarası qızı Elnazla şəkilləri var. Əminə Yusif qızı ilə şəkilləri var. Üzrlü səbəblərə görə o gün bu gün onlar burada iştirak eləmirlər. Amma Elnaz özü də rejissordur. Bəli. Çox gözəl bir rejissordur. Həsən müəllimin öz işini davam etdirir, düzdür, rejissorluq sahəsində. Əminə xanımla da dublyajda, yəni onların o qədər bir tandemləri bəli, olub, bəli. Onları burada xatırlamamaq olmazdır doğru, təbii ki. Doğru, nə yaxşı ki, çəkdiniz adlarını. Hətta yəni, bildiyimə görə Həsən müəllim özü çox arzu eləyirmiş Elnazın rejissor olmağını, sənətə gəlməyini. Bəli, nə bəli. Gözəldir ki, yəni bu stereotiplərdən uzaq bir insan olub ki, qızım sənətdə olmasın filan, əksinə dəstək bəli. Olub qızına. Bəli. Salamlayırıq hər ikisini, Elnazı da, Əminə xanımı da. Və Elnur Kərimovla davam eləyək. Deməli, Elnur Kərimov Ənvər müəllimin tələbəsi olub. Hə? Şagirdi. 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 Mən İncəsənət gimnaziyasında səhnə danışığından dərs deyirdim. Və iki dənə tamaşa hazırlamışam. Arışın Malalan və O olmasın, bu olsun. Bəli. İndi gəlin Elnur danışsın bizə sizin haqqınızda. Bayaqdan deyir ya ki, heç sizə deməzsən ki, üzü belə dönə bilər filan, onu Elnur bəlkə yaxşı bilər. Mən tamaşaçıları salamlayıram. Çox sağ olun ki, ötən günlər var və ötən günlərə səyahət edirik. Təbii ki, gözəl sənətkarlarımızın əhatəsində onların həyat və yaradıcılığından danışmaq. Təbii ki, mən Həsən müəllimi iki dəfə görə bilmişəm. İncəsənət gimnaziyasına mən metro ilə gəlirdim. O dövrdə avtobusda iki dəfə görmüşəm. Və Tanrı elə qismətlədi ki, mən sonradan bütün sənət insanları, bu sənətə öz canını qurban vermiş insanları araşdırdım. Həsən müəllim ön planda dayananlardan biri idi. Mən qısaca istəyirəm Həsən müəllim haqqında danışım, sonra keçəcəm Ənvər müəllimə. Çünki Həsən müəllimdən o qədər gözəl sözlər deyildi. Həsən müəllim o qədər böyük bir sənətkar idi ki, onun nüfuzu, onun səsi bir çox insanlara böyük uğurlar gətirirdi. Həmin insanlardan biri də əməkdar incəsənət işçisi Əsəd Əsədovdu. Hansı ki, məhz Yaramaz filmində Həsən müəllimin səsləndirdiyi baş rol Əsəd müəllimə dövlət mükafatını qazandırdı. Yəni, bax, bu faktı xüsusilə qeyd eləmək istəyirəm. Və mütəmadi olaraq, təbii ki, mənim getdiyim bu sənət yolunda rastlaşıram. Bütün sənətkarlarımızın keçdiyi həyat yolunda və oxşar cəhətlər də var idi. İndi mən Romeo Juliettadan danışanda Ənvər müəllim yadına mənim o tələbəli illərim düşür. Çünki mütəmadi olaraq mən məktəbi bitirsəm də gimnaziyanı, müəllimlərimin yanına gəlirdim, onların məsləhətlərini alırdım və söz verdiyim kimi, keçdiyim yol Gənc Tamaşaçılar Teatrıdır. Tale elə gətirdi ki, Gənc Tamaşaçılar Teatrından Həsən müəllimin yolu keçib. Və biz Əminə xanımın adını çəkdik. Mən istəyərdim ki, ruhu şad olsun, Solmaz Qurbanovanın adını çəkək, xalq artistimiz. Hansı ki, məhz o teatrda 70-ci illərdə Romeo Juliet tamaşasını oynayırlar. Ağaxan Salmanı da ruhu şad olsun, o da var idi orada. Yəni, iki heyət olublar. Həsən müəllimlə Əminə xanım, Ağaxan müəllimlə Solmaz xanım olublar. Sonra amma dəyişiblər. Oynayanda, yəni mən o təəssüratların hər birini öyrənirdim, fikirlərini, maraqlarını öyrənirdim və Həsən müəllimin adı hələ də Gənc Tamaşaçılar Teatrının tarixində qalmaqdadır. Çünki qısa müddət ərzində o orada olduğu dövrdə sənətkarlarımızın dilindən düşmür və təbii ki, bizə də bu barədə məsləhət verirlər. Ruh şad olsun. O ki, qaldı bizim dəyərli sənətkarımız Ənvər müəllimə. Ənvər müəllim mənə şagird olanda söz vermişdi ki, tələbəsi idim, şagird idim. Söz vermişdi ki, səni filmə çəkəcəm. Özü yaxşı apar, dərslərə ciddi yanaş, səni filmə çəkəcəm. Mən də böyük məmnuniyyətlə razılaşmışdım. Tam olaraq razılaşmışdım. Və hətta Azad müəllim, o dərəcədə razılaşmışdım ki, filmin ssenarisi məndədir. Ağ atlı oğlan filminin ssenarisi məndədir. Oxu, hazırlaş, istədiyin rolu mənə deyərsən, səni çəkəcəm. Və mən də buna uzun müddət ərzində hazırlaşıram. Və 95-ci ildə artıq film çəkilir. Çoxdan çəkilir. Amma mən 99-cu ildə məktəbi bitirəndə deyirəm ki, bəs nə oldu Ənvər müəllim? Mən axı buna hazırlaşıram. Ənvər müəllim qayıtdı ki, film bitdi, narahat olma. Filmi çəkdim, mən bilmirdim ki,
He, sen bu kadar rolü vardı coşkuyla sen he? Orada ben, sen bu kadar coşkuyla bu filmde çekilmesiysen çünkü indi her birimizin gəncli illərimiz 90-cı illər hadisələrinə təsadüf elədi və 91-92-ci ildə mən təhsil aldığım gimnaziyadan iki dəfə qaçmışdım ki, xüsusi avtobuslarla cəbhə bölgəsinə gedmək. Çünki ailəyə yaxın olan insanlar şəhidlik zirvəsinə yüksəldilər, milli qəhrəmanlıq oldular. Və mən də bir özümə borc bilirdim ki, hansısa bir yolla öz borcumu yerinə yetirim. Və düşünürdüm ki, bədii formada bunu etsəm daha da yaxşı olar. Çünki bir çox insanlara öyüd nəsihət vermiş ola bilərik. Və mən çox sevinirəm ki, o filmdə mütəmadi olaraq səslənən ağ atlı oğlan gələcək sözünü deyən çox dəyərli bizim doktorumuz Abbas Qulunu buradan salamlamaq istəyirəm. O söz reallaşdı və sözün əsl mənasında biz illərdən sonra həmin o gənclər, o uşaqlar tank belində ağ atlı oğlan olaraq bizə qələbə müjdəsini yaşatdılar. Yəni, elə dahi insanlar var ki, Ramiz müəllim də onlardandır, İlxan müəllim də, elə dahi insanlar var ki, yaratdıqları əsərlərlə cəmiyyətə bir mesaj verirlər. Və sanki onlar bunu duyurlarmış və bu baş verir. Həmin sənətkarlardan biri Ənvər müəllimdir. Ənvər müəllim mənə nə söz verdi? Dedi ki, sən get. Harda işləyirsən? Dedim, gənc tamaşaçılar teatrına dəvət almışdım. İlk olaraq bələdiyyə teatrına dəvət almışdım. Müəyyən səbəblərdən mənim kurs rəhbərim Gülşad Baxşıyevadır. Və təbii ki, o Gülşad xanım Həsən müəllimlə olan bir çox xatirələrini danışıb bizə. Səhnə danışıq olaraq, onun quruluş verdiyi televiziya tamaşasındakı rolundan danışıb, bir çox məqamlara toxunmuşuq. Dedim, gənc tamaşaçılar teatrındayım, Romeo obrazını hazırlaşıram. Dedi, get Romeo obrazını hazırlaş. Mən səni filmə çəkəcəm. Bunu söz verirəm sənə. Amma sən də çalış ki, hər zaman, hər bir addımınla bizim başımızı ucələyəsən. Mən də söz verdim. Və günlər keçdi, aylar ötdü, illər keçdi. Belə bir dəvət aldım ki, Azərbaycan kinostudiyasında, film kinostudiyasında film çəkilir. Tərsinə çevrilən dünya və rejissor Ənvər Əbulucdur. Səni də dəvətləyir kastinglərə. Böyük məmnuniyyətlə gəldim Kapitan Nuriyev. Obrazında təsdiqləndim. Bu məni çox sevindirirdi. Çünki bir zamanlar şagirdiydim. Yəni, və indi mən həmin filmdə çəkilirəm. Azad mənim vurguladığı kimi müştərək bir film idi. Azərbaycan filmi üçün çox böyük uğurlu idi. İki ölkənin müştərək filmi idi. Çox dəyərli aktorlar orada iştirak edirdi və mən də var idim orada. Mən də əsas rollardan birində idim. Buna görə təşəkkür bildirirəm. Hal-hazırda YouTube-da izləyə bilərlər. Çünki həmin o filmlərimizə baxmaq lazımdır, görmək lazımdır ki, sənətkarlarımız bizə hansı gözəl əsərləri miras qoyurlar. Mən Ənvər müəllim sizi təbrik edirəm. Çox sağ olun. Ənvər Əbluç, Həsən Əbluç, ümumiyyətlə bu Əbluç sözündən danışıldı. Əbluç sözü özü özlüyündə bir böyük bir yaradıcılıq missiyasını daşıyır. Çünki, məsəl üçün, Elnaz Əblucun adı gələndə dərhal keyfiyyət olmalıdır, yaradıcılığa bağlılıq olmalıdır. Bax, bu fikirlər ön planda gəlməkdədir. Və mən çox sevinirəm ki, Həsən müəllim hal-hazırda gənclər tərəfindən də sevilməkdədir. Araşdırılır, baxılır. Amma Ənvər müəllim, mənim bir insan olaraq formalaşmağımda, bir şəxsiyyət olaraq formalaşmağımda sizin böyük əməyiniz var. Haqqınızı halal edin. Çox sağ olun hər şeyə görə. Sizin qarşınızda baş əyirəm və sizə verdiyim sözü çalışacağam ki, ömrümün sonuna qədər doğruldum. Çünki siz bizə öyrədirdiniz ki, dürüst olun, işinizə bağlı olun, sənətinizi sevin və çalışırıq ki, sizin dediyinizə əməl edək. Nə yaxşı ki, varsınız. Bəlkə yenə çəkdi. Gözəl. Bəli. Aha, bəli. İndi o Romeo Juliet-da oynanılanda Əminə Yusif qızı oynamalı idi Həsən Əbluc-la. Bəli. Juliet-danı Əminə. Əminə Yusif qızı getdi. Getdi. Dram teatrına. Bəli, bəli. Solmaz Qurbanova oynadı. Deməli, oynadı. Kim? Ağxan Salmanlı, Solmaz Qurbanova. Solmaz. Solmaz Qurbanova və bir Gülnaz Hacıyeva. Bəli, Gülnaz Hacıyeva. Sonra teatrdan gəldi dublyajda, amma çox yaxşı oynayırdı. Amma Əminə xanımın məşq proseslərindən bizə danışırdı Ağxan müəllim. Və eyni anda... 8 ildən sonra bir söz verib bunu şünayəcəyəm sizə, indi də səhvin tutur. Yox, dayan. Mənə heç eləməmişsən. Dayan, mənim boz sifətim də var. Var, var. Tamaşaçılar mən sənə nə vaxt söz vermişəm? Yox, şagird olanda... Senarini yaza-yaza mənim həmin bu boz sifətimi... Görmüşüm, görmüşüm. Pəncərə film, bir də o da görür.
Çünkü işte sert olmak lazımdı. Pencere filminde ben demeli 5-6 uşaqdı, ora kaçır, bura kaçır. Şimdi 40 yaşında da Abbas Kulu Ebuluş, həkimdi. Bəli. Ona dedim, bu sənətə gəlmə. Gəlmə. Nə rejissör ol, nə aktör ol. Başa düşdün. Ola bilərdi, şirnikeydi, nə bilim, yalancı şöhrətə uyaydı. Nə qədər verilişlərə çağırırlar, getmir. Sözüm onda döyür. Amma pəncərəni çəkəndə, indi mən üzr istəyirəm də, övladıma demişəm, 5-6 uşaq ora qaçır, bura qaçır, ora qaçır. Axırda dedim, Abbas, özünü yaxşı apar. Balaca uşaqdır, 8 yaşında. Salaram səni təpiyimin altına, ha. Yavaş yavaş qorxur. Axşam gəlir anasına, deyir ki, bəs o qədər adamın içində papa mənə elə söz dedi. Dedim. Eləmədim. Gördün, o biri uşaqlar özlərinə yığışdırdılar. Qızım, yəni, sənə deyirəm. Bu da bir rejissor üsuludur. Düz deyil. Bu üsulu eləmişsiniz də. Demişsiniz, amma eləməmişsiniz. Eləməmişim. Və salam da. Gördün, bunlar da. Biz də bunu danışırıq da. Bitirək də bu söhbəti. Ənvər müəllim, gözəl eləmişsiniz. Bitirək bu söhbəti. Ağatlı oğlan rejissor senarisini yazıram. Deyirəm, Abbas, bu rola çəkilmək istəyirsən. Dedi, yox. Başa düşdünüz? Əlbəttə başa düşdük. Əlbəttə. Kim olsa çəkilməz. Amma sonra indi mən buna yalvarıram. Gəl bunu oyna. Nə qədər uşaqları, Ələydər Şahbazovda ikinci rejissor idi. Nə qədər uşaqları, cəbhədən qaçıb gələn uşaqları da baxırıq, maşallah. Bu cılız, arıq bir uşaq olmalı idi. Səni mən çəkə bilməzdim. Maşallah uşaqlar. Maşallah yox, filmlərdə uşaqlardan birinə demişdiniz mənə. Deməmişdiniz ki, başrol. Mən başrol demədim axı. Eybi yox, Ənvər müəllim. Bir də geriyə verin. Uşaqsan da demişəm. Hədədə sana çəkdim. Demişəm, deməmiş oldum. Ama da onu deyir də. Çox gözəl seçmişdiniz. Ağatlı oğlanda çox gözəl o vagonun içində oturur. Vagonları sonda hərəkətə gətirir. Biz onu xatırlayırıq. Və keçirik Nəcibə xanım sizə. Bəlim. Biz Nəcibə xanım, şəxsiyyəti kimi sənəti, sənəti kimi şəxsiyyəti də böyük olan Həsən Əbluç haqqında danışırıq. Bax, onu biz belə xatırlayırıq da, bir qədər dalğın, fikirli, ciddi, ciddi qədər olduğu qədər də səmimi. Yəni, televiziyadan görüb yadda qaldığımız, məsəl üçün belə. Siz onunla birlikdə çalışmışsınız, siz necə xatırlayırsınız? Həsən Əbluç deyəndə, ilk növbədə onun ağ saçları, sonra o, qəribə belə ecazkar səsi və bayaq Əliqulunun dediyi necə? Xarizmatik. Xarizmatik təbəssümü dərhal canlanır. Bayaq hamı danışıb bu barədə, indi bir balaca mən də ona toxunum. Mən bu adamın ilk olaraq səsini eşidirdim. Təbii ki, artıq incəsənətdə oxuyurdum, amma hələ o adamı həyatda görməmişdim. Onun səsini Əminə xanımla birgə poeziya dəqiqələrində həm şeirlər oxuyurdular, həm də qəzəllər oxuyurdular. Onun o gözəl, ecazkar sinə səsinə vurğun idim. Lirika dəftəri. Çox, çox, çox. Hazırda da radioda səslənməkdədir və mütəmadə olaraq təqdim olunur. Həmin onların yazılarını. Deməli, bizim bir səhnə danışığı müəllimimiz var idi. Rəhmətlik Müxlis Canizadə, çox gözəl qiraətçi, gözəl sənətkar idi və o ağır xəstələnmişdi. Günlərin biri biz auditoriyada, hamımızda təsəvvür edirsiniz də, hamı tələbə olub, qar, qur, hamı qarışıb bir-birinə danışıb eləyir və Müxlis müəllim dərsə gəlmirdi, xəstə idi, yataq xəstəsi idi. Və birdən qapı açıldı. Qapı açıldı, birdən gözüm sataşdı. O, həmin o. Yəni, bilirdim ki, bunun ağ saçları var. Baxıram, amma o səsini çıxartmırdı. Girdi içəri, qoltuğunda da bir kitab ya jurnal var idi. Sakitcə girdi içəri, dayandı, onun bir belə məşhur duruşu var idi. Bir balaca belim bükürdü qoltuğunda bu kitab. Belə diyandı, bir xeyli dinməzcə baxdı bizə. Biz də yavaş-yavaş bu baxışın təsiri altında özümüzü yığışdırdıq ki, bu kimdir? Bu nə isə, hə, buyurun, əyləşin.
Mən filan kəs sizlə səhnə danışığı dərsi keçəcəyəm. İlahi, onun səsini eşidəndə dedim, hə, bu həmin səsdir. Təsəvvür eləyin, elə bil tilsimə düşmüşdüm. Bu danışdıqca matım qutum çəkilmişdi, necə deyərlər ki, həmin səsdir, həmin adamdır. Yəni, ilk tanışdığımız belə oldu. Təəssüf ki, o bizə qısa bir müddətdə dərs keçdi, sonra bizim müəllim yenə dəyişildi. Yəni, ümumiyyətlə, biz oxuduğumuz illərdə səhnə danışığı müəllimimiz dəfələrlə dəyişilib. Amma hamısı da biri-birindən yaxşı, gözəl sənətkarlar olub. Allah hamısına rəhmət eləsin. Sonra uzun müddət keçdi. Həsən ağa Salayev. Əlbəttə ölüm. Allah rəhmət. Allah rəhmət. O cür sənətkar. Nəysə, sonra bir müddət keçdi, təbii ki, institut bitirdim. Yenə də mən bu adamla heç yerdə qarşılaşmamışam. Və günlərin birində kinostudiyaya, artıq kinostudiyada işləyirdim. Məni sınaq çəkilişinə çağırırdılar. Yenicə gəlmişdim kinostudiyaya. Həmin bu Tənha Narın nağılı filmi. İlk olaraq mən o filmə düşmüşdüm. Qrup, hər filmin öz qrupu var idi və orada belə stand kimi bir lövhə vurulurdu. Bütün iştirakçıların şəkilləri yapışdırılırdı ora. Birdən gözüm sataşdı. Gördüm, Əbluç, Həsən Əbluç, o da bu filmə düşmüşdü. O da orada, səhv eləmirəmsə, müəllim rolunda çəkilmişdi. Yəni, niyə deyirəm səhv eləmirəmsə? Yəni, biz filmdə ümumiyyətlə qarşılaşmamışıq. Yəni, çəkiliş meydançasında da ona görə heç vaxt ondan üz-üzə gəlməmişəm. Amma belə qürrələndim ki, mənim müəllimim burada da çəkilir. Bir müddət keçdi, yenə də mənim artıq dublaja daha fəal cəlb olunan vaxtlarım idi. Hansısa bir filmin dublajı idi. İçəri girdim, gördüm Həsən müəllim. Rəhmətlik Arif Həbibi ilə birgə. Onlar daha çox bir yerdə işləyirdilər. Arif müəllim dublajın rejissoru idi. Həsən müəllim də mən yalnız onda bildim. Sən demə, mətn üzərində işləyirmiş. Və o vaxt uklaçıq deyirdilər də. Yəni, mətni tənzimləyirdi. Onu sinxron yazılış üçün hazırlayan idi. Burada da qarşılaşdıq, görüşdük belə. Amma bayaq hamı qeyd edib, çox sərt adam idi. Hamı da bunu deyirdi. Ona görə çəkinirdim. Düzdür, burada biz artıq bir həmkar kimi qarşılaşmışıq. Necə deyərlər, çiyin-çiyinə bərabər filmi dublaj eləyirdik. Arif müəllim də orada mənə baş rolu vermişdi. O da baş rolu yazırdı, mən də. İnanın ki, onun o aurası deyimmi, zəhmi deyim, bilmirəm hansı, amma hiss eləyirdim ki, onun özünün o aktyor olaraq, sənətkar, pedaqoq olaraq onun o çəkisi məni basırdı. Təsəvvür eləyirsiniz, mən bilmirdim mən necə işləyirdim. Amma yeri gələndə görürdüm ki, çox sadə olaraq belə dönürdü, müraciət eləyirdi ki, bir dəqiqə, bunu belədir. Baş üstə dəyişirdim, deyirdim belə. Nəysə, və bu minvalla bizim elə bil ki, dublajda işimiz daha da aktivləşdi. Sonra fikir verdim ki, hansı filmlərdə o mətn üzərində işləyirdisə, orada mənə rol düşürdü. Özüm-özümə düşünürdüm ki, bu cür sərt adam, tələbkar adam, sənətdə ümumiyyətlə dəqiqliyi xoşlayan bir insan əgər mənə rol verirsə, deməli, mən artıq haradasa düzgün yoldayam və onun etibarını qazanmışam. Bu da mənə elə bil ki, stimul verirdi. Və beləliklə, biz onunla bir sıra filmlər işlədik. Sonra bir müddət keçdi, bayaq Ənvər müəllim qeyd elədi. O, dram teatrında tamaşa hazırlayırdı. Orada da, dublajda da bilirsiniz də indi kim olub, aktorların gözləmə otağı var idi. Hamımız otururduq orada, asistent bizi bir-bir çağırırdı. Kimin epizodu gəlirdisə, o içəri girirdi. Yəni, bir-birimizə mani olmurduq. Orada oturub dəfələrlə söhbət eləmişik. Və görürəm ki, necə səmimi, necə sadə insandır. Maraqlanırdı. Mən artıq teatrda işləyib çıxmışdım da, gəlmişdim kinostudiyaya. Soruşurdu, nə oynamışsan, necə olub, hansı rollar filan. Belə. Və günlərin birində belə,
klasik bir eser götüreceğim. Ama dramada. Sana rol versem, gelip işleyersen, meşklere gelersen. Bu sualı mene verdi. Ben yok diyebilirdim. Öyle bir kanadlandım. Böyle dedim, Həsən müəllim, hə, əlbəttə, niyə gəlmirəm? Hazırlaş, yəni mənim hazırlıq işlərim gedir. Belə bir şey. Sonra Ənvər müəllim demişkən, mən bilmədim. Yəni həmin o Antigona idi və ya başqa bir şeydi. Bilmədim, hansı əsər idi. Amma görünür, nəsə baş tutmamışdı. O daha bu barədə danışmadı. Bir müddət keçdi yenə. Yenə Ənvər, üzr istəyirəm, Həsən müəllim yanaşdı mənə ki, mən bir televiziya tamaşası hazırlayıram. Onun da müəllifi, indi DTX deyirlər də, DTX-nın bir işçisiydi, həm də yazar idi. O, atası haqqında, o da keçmişdə, o vaxt çekist deyirdilər də, çekist olmuşdu. Onun həyata haqqında əsər yazıb və məndən xahiş edib ki, bunu televiziya variantını eləyim. Amma çox deyir belə, hər şey vasvasa adamdır. Hı hı. Mənə mütləq deyib ki, bildir, mən bilim hansı aktyoru atam rolunda çəkəcəksə, hansı aktrisanı anam roluna çəkəcəksə, mütləq deyir, mən bunu bilməliyəm. Mənim razılığım olmalıdır. Nəysə, dedi, bax, mən istəyirəm, amma indi o adamla da danışım, bir balaca məlumat verim, yəni bilsin də kim mən onun anası rolunda olmalıydım. Nəysə, gözlədim bir müddət, gördüm, axırda gəldik, təsdiqləndi, razılaşdı, dedi, hə, olsun. Atası rolunda da rəhmətli Şahmar Ələkbərov oynadı və nəhayət... Belə deyək, Həsən müəllimin rejissorluğu ilə televiziya tamaşasında mən işlədim. Nə gözəl. Yəni, bu mənə nəsib oldu. Nəcibə xanım, çox xoş, maraqlı xatirələriniz var və mən bir haşiyə çıxım. Bayaqdan bəri Həsən müəllimin o səsindən ki danışırıq, insanı ofsuna salan. Bax, sizin səsiniz də həmin səslərdəndir. Hansı ki, insanın qəlbinə dəyir, insanı dəlib keçir. Allah sizə də can sağlığı versin. Çox sağ olun. Biz... Dublajlar sizin içindir bu defa. Bəli, dublajda da mükemmel. Çok sağ olun. Gəlin, daha bir səs sahibəsini dəvət eləyək. O artıq bizim üçün gözəl bir mahnı ifa eləyəcək bu dəfə. Bu, Rəvanə Qurbanovadır, istedadlı ifaçılarımızdan biri. Buyursun səhniyə.
ikimizi bu aleme. Kulağı susar, susar birden, nermesini keser çınar. Aşkımızdan küser birden, küser çınar, çınar bu yaz. Qurbanova, Rəvanə təşəkkür edirik. Çox sağ ol bu gözəl ifa üçün. Təşəkkür edirik. Çox sağ olun. Təşəkkür. Elə Elza İbrahimovanın da ruhu şad olsun bu gözəl mahnını bəstələdiyi üçün. Və verilişimizi bir çox filmlərin mükəmməl operatoru olmuş, eyni zamanda da Həsən müəllimlə birlikdə işləmiş operator Kənan Məmmədovun müsahibəsi ilə davam edirik. Ümumiyyətlə bu Əbdülcəlal mən iki qardaşı nəzərdə tutam. Böyük Həsəni, bir də ki, Ənvəri. Bunların ikisi ilə də mən işləmişəm. Həsənlə bir aktyor kimi olduqca böyük sənətkardır, böyük aktyor olub və çox intellektual bir insan olub Həsən, rəhmətlik. Tez getdi bizim sıramızdan. Onu mən misal üçün çəkmişəm Qaçaq Nəbi filmində, yadısındadır da, Köxar olunda. Sonra Qara Gölün Cangəvərləri filmdə, orada da Bolşevik rolunda çəkilib, çox dolğun çəkilib. Deyim sizə ki, böyük sənətkar idi. Onun o danışıq qabiliyyəti yüksək səviyyədə. Əmvərlə biz bir yerdə oxumuşuq. Mən ikinci kursdaydım, o artıq institutu bitirirdi. Sonra elə oldu ki, qaydandan sonra biz oyla bir-iki filmdə çəkiliş apardıq. Əmvər elə deyək, çox emosional adamdır və istedadlı insandır. O ilə, amma onun gərək ssenarisi olsun. Yəni, hər şey onluq deyil. Yaxşı bir ssenari, yaxşı bir material olsa, o ilə çox gözəl hansısa bir filmdə işləmək mümkündür. Uzaq ellərdədir. Kanada'dadır Kenan. Bəli. Və məndən xahiş edib, xahiş deyir, yazacağım da bunu gedəndə göndərəm ona. Kanada'da yaşayır. Kenan müəllim çox gözəl dostumuzdur və səmimi sözlər üçün kollektivimiz adına. Təşəkkür. Təşəkkür edirəm. Sağ olun. Ramiz müəllimlə davam eləyək. Bizim hörmətli, əziz rejissorumuz Ramiz müəllimlə. Yeri gəlmişkən, Ramiz müəllim, sizin Qatarda tamaşanızdan biraz əvvəl bir bağlıca söhbət açdıq. Tək o tamaşa deyil, istənilən tamaşada Ramiz müəllimin unikal bir aktyor seçimi duyumu var. Siz baxın, onun bütün tamaşalarında aktyorlar Azad müəllim o qədər yerindədir. Və sən düşünürsən ki, bundan başqa kim bu rolu oynaya bilərdi? O cümlədən də Qatarda tamaşası. İstəyirik bir qədər o çəkiliş proseslərində xatırlayasınız, o kadr arxasında qalan məqamları da xatırlayasınız. Bir də bir sual vermək istəyirəm sizə ki, Həsən Əbulucun bir rejissor olaraq siz bunu daha gözəl duyub söyləyə bilərsiniz. Anamın kitabı və Peyğəmbər əsərləri. Onun quruluş verdiyi əsərlər içində
O bu iki əsərini hər zaman ən əsas hesab edir və önə qoyurdu, önə çəkirdi. Nə idi bunun səbəbi, nə idi bunun kökündə dayanan? Bəlkə siz bilərsiniz. Həsən ümumiyyətlə ideya adamı idi. Yəni, o elə-belə yaşamırdı. O öz həyatına bir işıq salırdı və ola bilsin ki, ömrünün son 10 illiyində o vaxtacan tutaq ki, yaşadığı idealları bir qədər yenidən süzgəcdən keçirtdi və sizin o adlarını çəkdiyiniz o əsərlər Bəli. Onun o gəldiyi məntiqin bir nəticəsi idi. Yəni, bu bir sənətkarın öz özünə münasibəti idi və öz yolunu bu cür davam eləmək istəyirdi. O, onun haqqı idi. Onunla heç kəs ala bilməzdi. Amma buna baxmayaraq, Həsən Əbluç tamaşaçıların və dinləyicilərin yaddaşında həm də o ecazkar səsi ilə qaldı. Və nə gözəl ki, nə yaxşı ki, yəni Həsənin deməli, yaradıcılığında müxtəlif tərəfləri var idi və biz onun həm də rejissorluğunda gördüyü, ssenari işləyən variantlarını da gördüyü və ən əsas onun o gözəl səsi qaldı. Bayaq qatarda tamaşasından danışdıq ki, iki günə hazırlamışsınız o tamaşanı. Deməli, redaksiyada əsər qalmışdı. Bəli. Rəhmətli Həbibə xanım Məmmədxanlı bizim tamaşa redaksiyasının rəhbəri idi. Mən də təzə-təzə belə hələ yəni özümə belə bir yol açırdım. Bu 81-ci ildə çəkilən bir tamaşa idi. 2-3 dənə tamaşa eləmişdim, amma kifayət qədər belə diqqətləri cəlb eləmişdim və baxan bir ki, Rami, sən bir bu əsərə bax. İsim Məlikzadənin əsəridir. Yatıb qalmışdı, amma maraqlı əsərdir. İsi də bunu başına gələn bir əhvalatı, Turabovun başına gələn bir əhvalat kimi bunu danışmışdılar İsiyə, Turabovunu. Belə bir fərziyə var bir. Və deməli, mən bu əsəri götürəndə o isinin o sözü yadımda qaldı ki, Turabov buna danışıb və mən Turabova müraciət elədim ki, belə bir əsər var, oynayarsan. Turabov dedi ki, mən indi filmə hazırlaşıram, film çəkməyə, mən mani olaram sənin prosesivə, sən başqa aktor seç və tale işidir. İndi bu dəqiqə o tamaşaya baxan tamaşaçı heç vaxt deyə bilməz ki, bu rolu başqa bir aktor oynamalı idi. Bəli. Yəni bu, deməli, bu taleyin işi idi və biz hamımız taleyin bir nəfəriyik. Və o nəfər kimi deməli o taleyi yaradırıq. Və mən məmnunam, xoşbaxtam ki, Azərbaycan sənət meydanında Qatardakı kimi bir tamaşaya mənim də bir əlaqəm var. Yəni, və orada Həsən Əbluç kimi böyük sənətkar rol alıb. Həsən Əbluç, Hamlet Xanızadə, Yaşar Nuri. Nuri, ruhları şad olsun. Məşhur Naci Beyov. Hansı oynuyordu gözəli. Prokuror rolunu oynamağın hoşuma gəlmədi. Pis oynayırsan. Bu əsəri çoxdan çıxardıblar repertuardan. 2 ildir oynamıram prokuror rolunu. Yaxşı edirsin. Yalandan oynamaqdansa belə oynamamaq məsləhətdir. Mənim prokurorumun nəyi sizin xoşunuza gəlməyib? Sən burada prokurordan çox xeyirxah müəllimə oxşayırsan. Prokurorlar sən oynadığın kimi olmurlar. Elə danışmırlar. Dayı, nəyə də bilməsək, sahiyə bələd idi, ha? Nə əcəb? Güzarın bir yerlərə düşüb? Teatrımız burada qastroldadır. Truppa qaldı, mən gerək səhər şəhərdə olam. Təzə filmə çəkilirəm. Deyəsən, yorğun arğın çatacağım Bakıya.
tepeleri incelemem mümkün değil. Niye? Penceresi açılmadı. Pencere? İçeri tendir kimi de var. Açılmıyor. Haa! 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 Haa senden mıkçı dokan doktor kulağına götüreceğim bunu. Buyur. Direk yoldaş Dadaşov çağırır. Eğer fikir verseydiniz, bu eserde en az söz Sabit Mirza'nındı. Ama o yatta ne kadar kalıp, nece kalıp? Evet. O susmağıyla, o dahili hayatıyla, yaşantılarıyla. Yani onu her adam bacarmış. Azad Məlim, gelin sizinle devam edelim. Mən düşünə bilmərəm ki, illərlə dostluq olsun, Həsən Əblucla əməkdaşlıq olsun və maraqlı əhvalatlar, hansısa yadda qalan hadisələr olmasın. Birini mən deyəcəm. Siz də deyəcəksiniz, nə gözəl. Onda buyurun, elə bax danışaq da. Azad mənim ya, Ramiz mən buyurun. Məni Azad üzüşdürəm. Xarş edirəm. Anarın əsərinlə, o şey, Əminə Yusuf qızı ilə deməli, olan əsərini çəkirik. Mən sən o telefon, telefon gecələri. Deməli, Elxan... Biz bir yerdə oxuyurduq, mən həmən illərdə, deməli, Leningradda həm də oxuyurdum, amma ASTV-də, deməli, resort kimi çalışırdım, gəlirdim, gedirdim, eləyirdim. Və bu əsəri də mən özümlə kurs işi kimi ora aparmalıydım öz yerində. Və iş belə gətirdi ki, deməli, çəkiliş günü Əminə xanım gecikir. Mən də çox heç sevmirəm də, indi burada resort qardaşlarımız oturub bilirlər ki, aktor gecikəndə rejissorun birinci düşmanı olur. Hə, bu mənada mən də çox sərtəm aktorlara qarşı. Və deməli, Həsən də elə delikatlı adamdı ki, o həmişə çalışır ki, baxmayaraq ki, özü həyatda çox sərt adam idi. Amma o gərginliyi hər zaman aradan götürməyə, yəni özündə güc tapırdı. O gərginliyi hiss elədi. Və təxminən 15 dəqiqə keçəndən sonra, Əminə xanımın deməli kabluklarının səsi eşidilməyə başladı. Mən artıq və Həsən görürəm ki, mənə baxır və deməli Əminə xanım içəri girəndə, elə mən ona açılmaq istəyəndə dedi ki, Əminə, Ramizi təbrik elə. Əminə dedi ki, nə olub bəyəm, Ramizin ikiz qızları olub. Əminə bir bax dedi, qakuy ucuz. Həsən Əblu çəkilişə gələndə, metro ilə, qatarın içində, deməli, iki rəfiqənin öz aralarında danışmağı çıxdı. Xəbərim var, Svetan, ekiz qızları olub. Hansı Svet? Əşə, o uzun Ramizin. Və Həsən də başa düşüb ki, uzun Ramiz bir dənə danışmaq. Ay, necə maraqlı. Neyse, var, belə bir. Mən bir əhvalat danışım, Ramiz mənim. Deməli, 90-cı illərdi o cəbhədən qanlı xəbərlər gəlir, nə gəlir. Azərbaycan televiziyası da müxtəlif təşkilatlarda görüşlər keçirirlər, konsert belə bir şey olur. Həsən müəllim bir gün dedi ki, ikimiz gedəcəyik, Leytnant Şimit adına zavodda görüş keçiriləcək, bir yaxşı material hazırla, buna uyğun. Mən də dənciyim doludur, hazırla nədir? Gəldik televiziyanın həyətində, oturduq maşınlara. Mən də fikirləşdim ki, birdən Həsən müəllimdən qabaq mənə söz verərlər. Mən bunun hazırladığı mətni söyləyərəm, düz çıxmaz da, indi mənə baxma. Mən dedim ki, Həsən müəllim, siz hansı mətindən çıxış eləyəcəksiniz, yol gedirik. Dedi ki, Səməd Furqunun Azərbaycan şeiri. Mən də doğrusu biraz içimdən keçdi ki, bu qırğındır, ölüm hadisələri, şəhid gəlir. Biz görmüşük axı o Sovet hökumətinin vaxtında məhsul bayramlarında biz söylüyürdük Azərbaycan şeirini. El bilir ki, sən mənimsən, belə pafosla söylüyürdük. Bu vurha vurdu Azərbaycan şeirinin yeridir. Sonra fikirləşdim, ona söz demək olmaz, Həsən müəllimə nə deyəcəksən, özü bilir. Getdik, bəli, proqrama girən kimi baxdım, gördüm, bunun adı məndən qabaqdı, dedim, əlap, yaxşı, şükür Allaha, məndən qabaq çıxış eləyəcək. Səhnənin dalında dayanmışıq. Bunun növbəsi çatanda bu Fəxrəddinə dedi ki, kamança çalana, xalq artisti Fəxrəddin Dadaşov. Dedi, Fəxrəddin, mən çıxanda sən yanıqlı bir şey çalarsan.
Deməli, Fəxrəddin səhnənin dalından elan elədilər Respublikanın əməkdar artisti Həsən Əbulsa söz verilir. Həsən müəllim çıxanda Fəxrəddin başladı çalmağa bu yanıqlı kamançanı. Deməli, bu çıxdı səhniyə, bilmirəm, yadızdadır, qoy onu göstərim. Buyurun, buyurun. Onun bir dama-dama pencəyi vardı, əgər yadızdadırsa. Onu belə düymələdi, mikrofonun qabağında dayanıb, əlini belə qoydu yaxasına, belə. Mən də səhnənin dalından baxıram. Ay Allah, bu əlini yaxasına qoydu, ya ürəyinin üstünə qoydu. Bilinmir. Dayandı belə və başladı bizim bildiyimiz o Azərbaycan şeirini qəribə bir tərzdə sanki Azərbaycana ağı deyirmiş kimi söyləməyə. El bilir ki, sən mənimsən, yurdum, yuvam. Məskənimsən, anam doğma vətənimsən. Ayrılarmı könül candan, Azərbaycan, Azərbaycan. Bu cür dedi şeiri qutardı, cəmaat hamısı qalıb belə. Birdən sol ayağa belə bir addım attı, baş əyəndə cəmaat başladı alqışlamağa. Həsən müəllim, səhnənin arxasına çıxdı, gəldi, deyirəm Həsən müəllim, bu dərəcədə ürəyə salmaq olmaz da. Partlayar adamın ürəyi. Sən nə edirsən? Dedi, mən başqa cür bacarmıram. İçindən keçirdi. Ötən müəllim, siz həmişə sözün düzünü deyirsiniz. Sizdən soruşacağım. Daha gördüm, amma məndən çox düz deyil. Bunlar dedim. Yo, bilirsiniz, o çətin məqamlara gələndə həmişə sizdən onu soruşuruq. Baxın, biz bir çox insanlar haqqında verilişlər hazırlayırıq. Əsasən də bu teatr sahəsində, kinoda, teatrda... mükəmməl insanlarda, belə deyək, düzdür, mükəmməl yoxdur, amma böyük şəxsiyyətlər haqqında onların əksəriyyəti teatrdan narazı olur, müəyyən bir şeylərdən narazı olurlar, içinə salırlar, demədik, dediklərini deyirlər, demədiklərini içinə salırlar. Həsən müəllim də acılarmı çəkdi deyim, haqsızlıqlarla mı üzləşdi deyim, nədən belə olur? Mən çox qısa danışmaq istəyəcəyəm, burada ustad sənətkarlar əyləşib və bu saat bizim dinləyicilərimiz, bacılar, qardaşlar, xanımlar, bəylər, biz sakit oturmuşuq, düzdürmü? Bilir ki, rahat oturmuşuq. Kimsə hansı xəbis adamsa məni və yaxud Əli Qulunu vurmaq istəyir, onlar bacarırlar. Harada gizlənsinlər, nə vaxt atsınlar, nə vaxt arxadan süngü, bıçaq soxsunlar, onlar ustad olurlar. Teatrda da belə talantsız insanlar var, qabağa gedə bilməyən sənətdə. Onlar ondan ləzzət alırlar ki, o adamları yıxsınlar, bəlkə o yerə keçə bilsinlər. Bax, sizə bir haşiyə çıxım. Mən institutda oxuyanda, biz oxuyanda diplom tamaşası oynayardılar. Şillerin qaçaqlarında Şahmar Ələkbərov, dahi. O vaxt oldu, dahi o. O oynadı Karl Mor. Fransa oynadı qardaşın, Həsən Əbülüç. Düzdür, orada Yalçınız da zaten o vaxt Qəhrəman Zayev idi, o başqa aktyorlar, biz hamısın, Nur Əngizgi, başqa aktyorlar, hamısı rollərini alıblar, oynayırlar. Fikrət Zəkiyev zaten, hamısı yadırlar. Bunlar oynayırlar. Bu tamaşa, gənc tamaşaçılar teatrında gedəndə, sözün əsl mənasında anşılaqdır. Bilirsiniz kim gəlmiş? Mehdi Məmədov da gəlmişdi. Başqa ondan sonra da Bildizda sayıram. Bütün rejissorlar, bütün tanınmış adamlar eşitmişdilər ki, belə bir tamaşa var. İki nəfər burada dəhşətli bir şeylə. Və o saat onları götürdülər teatra. O saat talihləri güldüzünə. Amma deməli, həyat belə deyilmiş. Mən bu yaxınlarda 25-i keçən ay, neçə gün keçib? 12 gün. Qabaq Şahmarın ad günü idi. Orama mütəmmədi, oralara gedirəm, siz tərif olmasın, bilir, zəhiləşirik. Onlar elə bir oxudu. Onlar dostudurlar. Şahmardır, Şahmarın yanına. Üzvü çevirsən qabaqda, İraq buralardan.
böyle burada ölü dindi. Şu nasreden Irak. Orada Hasan Ebluş. Yegane emektar artisti Fakhri Xiyaban'dadır. Ve yegane artisti, şahsiyyatdı ki, onun qəbri öz istediği kimi düzeldirler. Onun qəbri kim görüb, görmüyübsə, belə yıxılıb elə bir. Aha. Uzaqdan elə bilər, daş baş daşı düşüb. Baş daşı uzanıb belə, bədi formada çox qəşəyirib. Qırılıb da elə bil o. Aha. Mərmər belə kəsilib. Bəli, mərmərdən elə düzeldirler. Ömür yarıda kəsilib. Hə? Ömrü yarıda kəsilir. Yarıda, bilirəm, hamısı camıya çatır. Bəli. Orada Quran ayələri, başqa şeylər də. Amma bu şəkili var ki, məşhur şəkili. Bəli. Biz cavan vaxtımızda zəng eləyə, zarafat eləyərdi. Həsənə deyirdi, negativdir, bu pozitivdir. On başı ağıdır, bu ki qaraydı. Negativ, pozitivdir. Mən Həsənə deyirdi, Şahmara deyirdim, keçirim Həsənə. Və bayaq mahnı oxuyanda qəlbim. Onlardan da düz xətt boyunca Emin Sabitoğludur. Başqaları bilirsiniz. Görün necə maraqlı bir bağlılıq. Elə bir, bir bağlılıq var, bayaq mahnı oxudu. Bəli. Emin Sabitoğlu, o da. Həsən, mən məsəl ki, necə dostluq eləyirdi, o şahid. Elnaz'a, Elnaz Həsənə daha çox oxşuyur. Doğrudur. Mən Əli rəhmətliyi də tanıram, Heydarı da, anasını da, qardaşları. Mən o ailəyə çox yaxınım və Ənvərlə dostluğumuzdan, onun söhbətlərini məni dəvət elədi. Başqa onun mənlə yaxın dostları var idi ki, hərisin verməyə, onu nişan gəlmişlər, biz gəldik, oturduq, onu elədi. Həsən, o söz ona yaraşmır, amma söz tapa bilmirəm. Həyatda biraz məğmun adamıdır. Məsələn, o ki, növbəyə getsəydi bir şey almağa, o anaxırıncı olardı. Çünki o onu itəliyərdi, bu, o elə belə durardı. Baxmıyoruz ki, zəhmizə. Neysə, onu elədik. Sonra bizim bir dostluğumuz oldu. Azad, mən, Həsən, bir də Yadigar Gənc... Şuşa teatrının direktörü. Şuşa teatrının direktörü. Bu ikisi ha eləyirdim açılışsınlar ona bir müəllim kimi, mənim də yaşım, məndən də biraz böyükdür, mən hərdən deyirəm çox böyükdür. İki gün sən məndən böyüksən, aprelin 22-si oldu, 24-ü mənim. Bu Yanvarskıdır, 6-sında olub Yanvarskı. Yəni o vaxtlara qədər, Həsənə nə deyirdim, mənə elə qulaq asırdı. İnanın Salih, bəlkə bura üçün, o işdən çıxanda sınmır, heç vaxt onu sındıran olur. Aktyorlar var da, bilirsiniz, bir yeməyin xatirinə, bir şeyin sözünü dəyişdirə bilər, başqa şey. Onda o yoxdur. Onunla bir iş qurduq, İrandan bura bir şey, Vəhdət Cəmiyyətimiz vardı, biraz mal gətirək, biz də biznesi verək, ayaqqabı. Gəldim Həsənlə, danışdım ki, səhər görüşək, mənim maşınımdadır. Vasman Mikrayında sklad var, oraya getmək. Maşını qoymuşuq. Qısa deyəcəm. Mən gördüm, Həsən gəlmədi, özüm getdim. Qapını açdım, gördüm ki, Həsən, dahi Həsən, mənim böyük qardaşım, əlində bir əski, o ayaqqabıları silir. Maşından pis olub, köhnə maşın kimi o. Yük gətirənlər. Yağış damcılamışdı nəsə. Yağış yanmışdı, bilir. Yağış tökülmüş o ayaqqabılı. Mən nə təhərgüm? Həsən, nə edirsən? Bu, böyle baxdı mənə. Onu elə qışqırmaq olmaz, ona deyim. Bəli. Ha, ben necə nə edirəm? Özü bilir. Bu, təmizləyirəm də, kiməsə verəcək. Deyim, gəlib aparacaq. Aydındır. Belə o qədər insani şeylər görmüşəm. Elnaz da öz sahəsində. Elədi. Həsən müəllimin bizim o oturanda gözəl bir Qaragilə mahnısı oxumağı vardı. Həsən müəllimin oxumağını heç kəs görmüyor. Amma o yadigardan xahiş edirdi ki, Qaragilə oxu. Yadigar Qaragilə oxuyurdu, biraz keçirdi, dayanırdı. Həsən müəllim özü başlayırdı oxumağa Qaragiləni.
İnanarsınız, həmin Həsən Əvliç, o səsindir. Həsən müəllimə qarşı nə haqsızlıqlar olsa da, yəni o içində çəkdi. Amma dəyərli tamaşaçı, dəyərli insanlar onun qədir qiymətini bildi və 1994-cü ilin mart ayında Gənc Tamaşaçılar Teatrında Novruz verilişlərini proqramını hazırlayırdıq. Mailə Muradxanlı ssenari müəllifi idi, gəldi, bizə bu bəd xəbəri verdi. Həsən Əvluç 52 il ömür yaşadı. Qısa ömürdü insan və sənətkar, xüsusilə də sənətkar üçün, amma o saysız hesabsız rollar oynayıb, poeziya nümunələri səsləndirib və nə yaxşı ki, o lentlər var. Və bu lentlər vasitəsilə biz onun o sərvətini deyim, onun səsini, onun yaradıcılığını tanıya və tanıtdıra bilirik və gələcək nəsillərə ötürürük. Sonu yaxşılıqla bitən ömürdü, kitabdı, həyat deyirdi Həsən Əbluç. Və nə gözəldi ki, bizim sənət dünyamızda Həsən Əbluç adlı bir böyük imza və şəxsiyyət var. Yuxu kimi ötsə də bu ömür, həyatda arzuladığım üç şeyə çatdım. Bu Həsən Əblucun sözləridir. Birincisi, səhnə taleyimə çevrildi. İkinci, Təbrizə doğulduğum o nağıllar şəhərinə qovuşdum. Və sənətdə yolumu tək övladım, qızım davam etdirir. Bəli. Məncə, xoşbəxt insan Bəli, gözəl sözlərdir. Olaraq hərkətdə Üçü də elə onu səciyyələndirir. Ruhu şad olsun. Sonda Respublikanın əməkdar artisti Fərid Əliyevi dəvət edirik. Qonaqların hər birinə ayrı-ayrılıqda dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun iştirakınız üçün və çox sağ olun alqışlarınız üçün, əziz tamaşaçılar. Sən yandıram bütün dünyanı Ah, gəlsənə söyləyim bir-bir sirrimi Gəlməsən yandıram bütün dünyanı Ah, yakin ki doğdu